Bəzi surələr var ki, deyiblər, onları oxuyun. O surələr əl-üzdən tutacaq. Qiyamət gün. O surələrdən biri əsrdir. 3 ayədir. Gedin əzbərləyin inşallah. 3 dənə ayədir. Xırda surədir. Allah orada deyir, kimlər nicat tapacaq? İnnəl insana ləfi xusur illəl-ləzinə amənu və amilus-salihat və təvasav bil-haqqi və təvasav bil-sabr. Əvvəli and içir əsrə, əvvəli əsr. Sonra deyir, insan ziyan içindədir, amma bir qrup insanlar nicat tapacaq. Kim? İman gətirir, salih əməllər edir, insanları haqqa dəvət edir və insanları səbrə dəvət edir. Bu insanlar istisna. Bunlar nicat tapacaqlar. Bu surəni deyirlər bizə, oxuyun. Namazlarınızın birində bu surəni qulhuvallahın yerinə ayırın, oxuyun. Bu tutacaq əlbizdən. Bir kiçik qardaşımız kimi tövsiyə edirəm. Bir surələrdən də biri Yusuf surəsidir. Yusuf surəsi. Cavanlar gəlir, xüsusilə oxusun bu surəni. Allah cavana necə yaşamaq lazımdır, Yusufin simasında başa salıb bizə. Cavan necə olmalıdır? Cavan üçün Yusuf ibrət olmalıdır. Bir dənə açın, xahiş edirəm, əvvəldən axıra qədər oxuyun o surəni, görün Yusuf hansı imtihanlardan çıxdı, diqqətlə oxanma. Yəni, Allah danışır bizi ilə, Allah elə belə demir ki, orada söhbəti açmayıb ki, Allahın buyurduqları sırf nəzəriyyələr deyil, əməldir. Yəni, oxu əməl elə. Allah təsəvvür elə, bir söz demək istəyəndə əməl eləyəni də gətirir, göstərir. Allah deyəndə harama baxma Yusufu da göstərir. Allahın misalları belədir. Yəni, ona görə belə edir ki, sabah sözüm olmasın deməyə ki, Ya Rəbbəl aləm, elə şey dedin ki, eləyə bilmədim. Deyir, Yusuf elədi axı. Biz Yusufu niyə danışdım orada sənəcə, elə belə danışdım. Yusuf bir insan idi da, düzə peyğəmbərdir. Amma mən səndən elə bir şey istəmirəm ki, sən onu eləyə bilməyəsən. Allah gətirir, qoyur. Elə eləyib ki, Allah bizi üçün sözümüz olmasın qiyamət günü. Kimi din, hansı mövzuda insan qiyamət günü söz demək istəyirsə, Allahın sözü var. Biləsiniz. Hansı mövzuda istəyirsən. Səbirdən danışsan, orada səbir eləyə bilmədim, Əyyubu gətirir. Desən ki, pul, dövlət, mal, vəzifə mənə üst tutdu, deyər Süleyman gəlsin. Desən, əziyyətlərə qatlaşdım, ona görə filan peyğəmbər gəlsin. Bir dənə yer qoymayıb Allah Taala. Heç nə. Yəni, sağa da baxırsan, bir dənə peyğəmbər göstərir. Sola baxırsan, başqa peyğəmbər göstərir. Həyatın ətrafını bürüyüb peyğəmbərlər və imamlar və məsumlar. Yəni, bax, belə yaşa. Qutardı, getdi. Gəlir cavanlar, cavan xanımlar və cavan qardaşlar bu surəni diqqətlə oxuya. İbrətlər var. Bu bir məsələ. Altıncı məsələ bu surələri oxuma. İnşallah ki, oxusuz qiyamətdə o çətin anlarda nicat tapacaqsınız. Yeddinci məsələ. İmam Rıza əleyhissalam buyurur ki, gördünüz bir nəfəri dəfn ediblər, qəbrə qoydular, torpağı bastırdılar, gəl deyən qəbrin üstündə. Əlvi qoy. Görürsən, adıdan qoyurlar. Əlvi qoy üstünə. Özü hədisdə belə oxudum ki, üzü qibləyə deyən. Arxası qibləyə deyən. Üzü qibləyə deyən 7 dəfə Qədr surəsini oxudum. Mən elə bilirdim, təkcə ona xeyir var. Amma hədis ki, oxudum, bunu siz oxusuz, qiyamət günü özünüz vəhşətdən amanda qalacaqsınız. Belə-belə məsələ deyil. Həm ona necat verir, həm sənə. Allah belə edib ki, insan neynəsin, eşqlə, şövqlə əməl eləsin. Bu surəni oxumaq. 8-ci məsələ. İndi bu gələ insanın həyatında baş versin. Bunu mən istəsəm də eləyə bilməyəcəm ki, bu surələri istəsəm oxuya bilərəm. Bugünəcə danışdıqlarımızı müəyyən qədər eləyə bilərik. Amma bəzi məsələlər var, qalıb Allaha. Məsələn, bu mövzu ora aiddir. Deyir, kim imam buyurur, məsum imam buyurur ki, kim Məkkə ya Mədinədə getdi həccə, həccə eləyədi, indi yarı yolda ya eləyib qutaranda o iki şəhərdən birində dünyasını dəyişsin. Məkkə və Mədinədə dünyanı ki, dəyişdi, imanlı idi, iman şərtdi, təqvalı idi, hər Məkkədə ölən hələ mömin deyil ki. O qədər Məkkədə ölənlər var ki, Mədinədə ölənlər var ki. Bəli,
iman, təqva var, orada dünyasında isə orada dəfn eləsinlər. O qiyamət günü qəbirdən qalxanda gülər üzdən qalxar, rahat gedər. Elə bil, belə bir şey yoxdur. Narahat olmasın. Allah elə iş görür ki, çox qəribədir Allahın işi. Axı, qərib yerdə dünyasında işi də övladı gözləyir, ailəsi gözləyir. Sanki Allah təsəlli verir ailəsini narahat olmadan. Qiyamətin gözlə gör, necə qalxacaq oradan? Rahat yaşa. Bu da bir məsələ. 9-cu məsələ. 9-cu bizə İmam Baqir əleyhissalam buyurur ki, kim qəzəblənə qəzəbin uda. Qəzəbin uda biləsin. Əlbəttə bu mövzu aiddir. Baxın, siz möminlərin biri digərlə rəftarına, ailədəki mühitə, dostlarla biri digərlə ünsiyyətinə. Qəzəb yerində lazımdır. O məsələ mənim mövzum o deyil ki. Mövzum bu tərəfdir. Kim qəzəblənə qəzəbin uda bilsə, xoş olsun onun halına. Böyük insandır. Çox dəyərli insandır. Qiymətli də həqiqətən. Hədislərdə var qiymət vermək söz bir insana. Tələsmə. Deyir, üç insanı üç yerdə tanıya bilərsən. Üç insan üç yerdə. Birinə baxırsan, məsələn, çox həlim görsənir. Baxırsan, səbirli görsənir. Hələ tələsmə deməyə səbirlidir. İndəl xəzəb. Gözlə. Qəzəbləndiyi vaxtı gözlə. Gör, neynəyəcək. Bir insan onu qəzəbləndirəndə o vəziyyətdən çıxa biləcək yoxsa yox. Orada deyərsən ki, bu səbirlidir. Belə nə var ki? Mən də oturmuşam, sakit danışıram, yanlışam danışırıq. Siz də oturmuşsunuz, qulaq asırsınız. Burada hamı həlim görsənir. Burada hamı səbirli görsənir. Hələ mən də baxırsınız, mənə deyirsiniz, bu səbirlidir. Hamımız elə görsənirik. Amma yox, vəziyyətlər var. Demirəm, başqasına baxaq, özümüzə baxaq, özümüzü tanıyaq. Başqası ilə mənim nə işim? Adətən deyirlər, getdim səfərə filan kəsi tanıdım. Bir dəfə də qayıdıb desin ki, getdim səfərə özümü tanıdım. Səfərə getməmişdim ki, ona buna baxım, eybim görüm, so deyim, filan kəsi tanıdım. Özümü niyə tanımıram səfərdə ki? Özümü də tanıyım da səfərdə. Özüm nə həddə səbrim var, özüm nə həddə səhabətim var, dostumun pulu qutaranda gizlin xərc deyirəm o yanda. Özümü də tanıyım da nə həddəyəm. Kaşivul qita var idi, böyük alimlərimizdəndir. Tələbələr, alimlər onu tanıyırlar. Kaşivul qita böyük xətib idi, xütbə edirdi. Namazı qıldı, namazı qılandan sonra zöhürü qıldı, üzünü tutdu. Ya zöhürdən qabaq idi. Deyir, fəqirləri gördü, fəqirlərə çıxartdı, pul verdi, gətirib ona pul verdilər deyənə o fəqirlərə əl tuturdu. Zöhürü də qıldı, qutardı, qutarandan sonra bir nəfər fəqir gəldi, yaxınlaşdı buna. Yaxınlaşdı bu kaşivul qitaya, dedi ki, mənə də bir pul ver. Ağa dedi, Allah şahiddir ki, pulum yoxdur. O ədəbsizliyə elədi. Bağışlayırız mənə bu ifadəyə görə. Ağzının suyun atdı bu cürünə, alimin saqqalına, üzünə. Alim də baxır. Neynəsin? Diyandı sakit. Cəmaat da hirsləndi. Yəni, bu vəziyyəti düşünün. Cəmaat da hirsləndi. Hirsləndən sonra dedi, bir dənə xahiş eləm diyanım. Diyandılar. Əbasını tutdu. Dedi, kim? Özü seyyid idi. Qaşıqlıqda. Kim mənə hörmət edir, o fəqir üçün bura pul qoysun. Başladı pul yığmağa. Gətirdilər, pulu verdilər. Yığdı. Gətirdi, verdi. Fəqirə dedi, buyur. Da öldü də o, hə? Da ona lazım deyildi deyəsən ki. Da ölsəydi bundan yaxşıydı. O elə eləyir, bu ədəb göstərir. Bəli, tanındı qaşıqlı qita kimdir? Səbirliymiş, həqiqətdə səbirliymiş. Dözdü, ona da ibrət dərsi verdi, insanlara da başa saldı ki, gələ insan bəzi vəziyyətlərdə gələ səbirli olsun. Tələsmə, həlim insana qiymət vermək istəyirsənsə, indəl qəzəb, bu bir. Buyurdu, şücaətli insana tələsmə, demə, filan kəs şücaətli deyil. Çoxlar deyər şücaət deyən, belə eləyərəm, elə eləyərəm, indəl hərb, müharibə zamanı görsənər şücaətlidir, yoxsa yox. Uhudda barmaq sayı adam qaldı Peyğəmbərin qabağında, yanında, yörəsində, qaçdılar hamısı. Neçə yüz nəfər idilər, qaçdılar, 8-9 nəfər diyandı Peyğəmbərin qabağında.
Hələ Huneyn müharibəsi olub, neçə min insan mömin oradaydı, neçə min, bilirsiniz. Vəziyyət dəyişdi, onu danışaram tarixin, qısa deyirəm, keçirəm. Vəziyyət dəyişdi, düşmən həmlə eləyəndə deyir, hamı qoydu, qaçdı, müsəlmanlar 8-9 nəfər adam qaldı. Neçə min müsəlmanın içində. Əl-Əslam oradaydı. Bu dediklərimin hamısında Əl-Əslam olub, biləsiniz. Diyandı, qorudu. Biyabırçılı bilirsin nə idi. Hamı qaçırdı kişilər, bir dənə qadın diyanmışdı Huneynlə. Deyir, hara qaçırsınız, diyanmışdı Peyğəmbərin yanında. Qadının şücaəti var. O kişilərin şücaəti belə bir vəziyyətdə. İndəl hərb tanımaq istəyirsən, şücaətinin müharibə zamanı tanıyarsan, qardaş da tanımaq istəyirsən, hər adama qardaş demək, qardaş böyük sözdür. Çox böyük sözdür. Ucuzlaşdırmaq olmaz. İndəl hacət. Hacətün vaxtı tanıyarsan, qardaşdır yoxsa yox. Vəziyyətün ki, indi yaxşıdır, çox var yanında adam. Biraz tənəzzül elə, imkanın düşsün, vəzifədən düş, bax gör kim qalacaq.